Son seanslarda alüminyumun 1 tonu 3100 dollara satılıb. Bu da 2008-ci ildən sonra tarixi maksimumdur. Oxşar vəziyyət misdə də müşahidə olunur. Bu metalın 1 tonu hazırda 4890 dollardır ki, bu da 7 aylıq maksimuma bərabərdir. Son 2 ilədə tələbatın 100-i olduğu qalayda isə artım ifrat həddədir. 1 ton üçün 37000 dollar. Misil hasılatı və ixracının artmasına baxmayaraq, qiymətlərdə əks gediş müşahidə olunmur. Təkcə sentyabrda Çin limanlarından 406 min tondan çox mis filizi yola salınıb. Lakin bu artım ilin ilk 6 ayında baş vermiş geriləməni kompensasiya edə bilmir. Bahalaşmanın psixoloji səbəbləri də mövcuddur. Bəzi istehlakçılar ehtimal olunan qıtlığa görə əlvan metalları ehtiyacdan çox alırlar. Mis və alüminium istehlakının artdığı dövrdə qalaya ehtiyacın artması tam təbiidir. Əlvan metalların lehimlənməsi və qaynağı bu metal olmadan mümkün deyil. Bəs bu artım uzun müddət davam edəcəyimi? Ekspertlərin proqnozuna görə yaxın həftələrdə qiymətlərdə nisbi azalmanın olması mümkündür. Səbəb əlvan metalların başlıca müştərisi olan avtomobil sənayesində istehsal tempinin azalmasıdır. Bu geriləmənin səbəbi də yarım keçirici qıtlığına görə bəzi zavodların dayanmasıdır. Vüqar Ələsgərov, Röyə Bənənyarlı, İqtisadiyyat Xəbərləri.